Bloger Mehman Hüseynovun vəkili Şəhla Hümbətova yazır. Əziz dostlar, Mehman məndən xahiş etdi ki, bütün onu dəstəkləyən insanlara, mitingə gələnlərə, 18-i ona dedim ki, sabah miting var. Aksiyada həbs olunanlara, həbsdə və azadlıqda acılıq edənlərə, ümumiyyətlə, müxtəlif şəkildə dəstək ifadə edən hər bir kəsə təşəkkürünü çatdırım. Çox minnətdardı və hətta dəstəyin miqyasından və formalarından duyğulanıb, biraz kövrəldi. Özü də həminki qaydada davam edir deyə Şəhla Hümbətova bildirib.